Riyaziyata ait bütün mövzuları, tapşırıkları YouTube kanalımıza abone olup izleyin, öğrenin. Salam, hörmətli 7-ci sinif şagirdləri. Bu video dərsimizdə perpendikulyar və maillər mövzusunu öyrənəcəyik. Tutaq ki, bizə hər hansı bir A düz xətti verilib bu şəkildə və onun üzərində bu A düz xətti olsun, kiçik A ilə işarə olunur, bu da A nöqtəsi. Bu A düz xəttindən, A nöqtəsindən bu A düz xətti ilə 90 dərəcəli bucaq əmələ gətirən hər hansı bir düz xətt çəksək, bu düz xəttdə A nöqtəsindən A düz xəttinə endirilmiş perpendikulyar deyilir. Bu nöqtəni H adlandırsaq, bu olacaq perpendikulyarın oturacağı. Perpendikulyar düz xəttlə həmin nöqtə endirilən düz xətt arasında 90 dərəcəli bucaq əmələ gətirən düz xəttə deyilir. Lakin bu H nöqtəsindən fərqli istənilən nöqtəni birləşdirsək A düz xəttinin əmələ gələn düz xəttdə A nöqtəsindən endirilmiş A düz xəttinə mail deyilir. Bunu da biz B ilə işarə etsək, B olacaq mailin oturacağı. Bu şəkildə. Deməli, A nöqtəsindən A düz xəttinə 90 dərəcə bucaq əmələ gətirən düz xətt çəkdə bu A H olacaq perpendikulyar düz xətt A düz xəttinə. AB isə olacaq mail. BH-a isə AB mailin A düz xətti üzərində olan proyeksiyası deyiləcək. İstənilən mail bu şəkildə çəkək. İstənilən mail perpendikulyardan böyükdür. Perpendikulyar bu nöqtədən bu düz xəttə qədər olan məsafə sayılır. Bu endirilmiş perpendikulyar maillərdən, istənilən maildən kiçikdir. İstənilən mail perpendikulyardan böyükdür. Bu şəkildə də ifadə edə bilərik. İndi bunu tapşırıqlar üzərində baxaq. Nömrə 1. Səhifə 100. Nömrə 1. M düz xətti çəkin və onun üzərində olmayan M nöqtəsi qeyd edin. M düz xəttini çəkdik, onun üzərində olmayan M nöqtəsini qeyd etdik. M nöqtəsindən M düz xəttinə perpendikulyar və maillər çəkin. Bu parçaların hansı M nöqtəsi ilə M düz xətti arasındakı məsafədir? Bunu çəkmək üçün günyədən də istifadə edərik. Hələ ki, qurmanı keçməmişik, perpendikulyar düz xəttin qurulması. Günyədən istifadə edib bu perpendikulyarı indirə bilərsiniz. Bunu qırmızı ilə çəkək. Deməli, M düz nöqtəsindən M düz xəttinə biz perpendikulyar çəkdik. Bu 90 dərəcənin işarəsidir. Perpendikulyar. Bu olsun H. Bir də deyir ki, bizə və maillər çəkin. Mailləri də yaşılla çəkək. Buradan bir mail çəkə bilərik belə. Bir mail çəkə bilərik belə. Bunu adlandıraq A ilə. Bunu adlandıraq B ilə. Deyir ki, bu düz xətlərdən hansı M nöqtəsindən M düz xəttinə qədər olan məsafə sayılır. M nöqtəsindən M düz xəttinə qədər məsafə dedikdə M nöqtəsindən M düz xəttinə endirilən perpendikulyarın uzunluğu nəzərdə tutulur. Bu MH olur bu düz nöqtədən M nöqtəsindən bu M düz xəttinə qədər olan məsafə. Dərsin izahında izah etdiyimiz kimi MH AM-dən də MB-dən də kiçikdir. Və yaxud AM və yaxud MB MH-dan böyükdür. Keçək ikinci tapşırığa. Şəkil 2-yə əsasən aşağıdakıları göstərin. Şəkil 2 bu şəkildə verilibdir. Birinci, mailləri. Şəkil 2-yə əsasən maillər. Burada hündürlük budur. A, B. AC maillər, AC hündürlükdən başqa, perpendikulyardan başqa, A nöqtəsindən endirilmiş perpendikulyardan başqa bütün düz xəttlər mail sayılır. AC maillər.
Sonra A, K 90 derece mələ gətirmirsə mayıdır. A, K, A, Y. Maillərin oturacağı. Maillərin oturacağı C nöqtəsi. Bu mailin oturacağı K nöqtəsi. Bu mailin oturacağı Y nöqtəsi. Perpendikulyarı. Perpendikulyarı A'dan A düz xəttinə endirilən perpendikulyar AB 90 dərəcəli bucaq əmələ gətirən düz xətt. AB perpendikulyar. Perpendikulyarın oturacağı, perpendikulyarın oturacağı B nöqtəsi. Oturacaq B nöqtəsi. Maillərin proyeksiyaları. Burada AC-nin proyeksiyası CB. AK-nın proyeksiyası BK. AY-nin proyeksiyası BY. A nöqtəsindən A düz xəttinə qədər məsafə. A nöqtəsindən A düz xəttinə qədər məsafə dedikdə A nöqtəsindən endirilmiş perpendikulyarın uzunluğu nəzərə tutulur. Yəni AB. Bunu da qeyd etdik. Nömrə 3. A iti bucaqlı, düz bucaqlı, kör bucaqlı, bucaq çəkin, bu üç bucaqların hər təpəsindən qarşı tərəfə olan məsafəni göstərin. Birinci iti bucaqlı. İti bucaqlı üç bucaq A, B, C, hər bir bucaq itidir. Qarşıdakı düz xəttə qədər məsafədir. A-dan bu düz xəttə qədər məsafə. Buradan günyə ilə perpendikulyar endiririk bu nöqtədən. A-dan bu tərəfə götürək, belə böyük tərəfə. A nöqtəsində endirilən perpendikulyar bu. B-dən bu düz xəttə qədər məsafə. B-dən AC-yə endirilən hündürlük. Perpendikulyar daha doğrusu. B-dən endirilən perpendikulyar. Bu da 90 dərəcə. C-dən AB-yə qədər məsafə. C-dən endirilən hündürlük. İndi buradan C-dən də hündürlük çəkirik. Bunları çəkdik. Düz bucaq şu bucaqda. B-dən C-yə qədər olan məsafə. B-dən C-yə hündürlüyün perpendikulyar endirməliyik. Elə BC-dir. A nöqtəsindən BC-yə qədər məsafə. B-dən C-yə hündürlüyün. B-dən BC-yə hündürlüyün endirik. Bu AC-dir. C-dən AB-yə qədər məsafə. C-dən AB-yə perpendikulyar çəkirik. Perpendikulyar çəkmək üçün. Burada günyədən istifadə edib çəkə bilərik. Buradan C-dən AB-yə qədər məsafə, bunu da adlandıraq CM. Bu perpendikulyardır. Kör bucaq şu bucaqda. C nöqtəsindən AB tərəfinə qədər. AB tərəfini uzatmalıyıq. AB tərəfini uzadaq. Və buradan bir hündürlük endirək. Perpendikulyar çəkdik. Oldu buradan bura qədər məsafə. İndi B-dən AC-yə qədər. B nöqtəsindən AC-yə perpendikulyar çəkirik. Bir də A-dan BC-yə qədər məsafə. BC-ni uzadaq. Və A nöqtəsindən bura perpendikulyar çəkək. Bu da oldu A, B, C-yə qədər məsafə. Bu perpendikulyar, bu perpendikulyar, bu perpendikulyar. Nömrə 4. Düz bucaqlının eni 3 santim 4 millimetr. Uzunluğu isə bundan 3 dəfə çoxdur. Düz bucaqlının hər təpəsindən qarşı tərəfə qədər olan məsafəni tapın. Düz bucaqlının eni
3 santim 4 milimetre. Uzunluğu ondan 3 defa büyük. 3 santim 4 milimetre. 3'e vuranda 3'ü de 3'e vurduk, 4'ü de edir. 9 santim 12 milimetre. 12 milimetre 1 santim var. 10 santim 2 milimetre. Oldu uzunluğu. İndi D nöqtəsindən C'ye kadar olan bizə deyir ki, məsafəni tapın hər təpədən qarşı tərəfə. D'dən C'ye kadar olan məsafə. Düz bucaqlı bilirik ki, perpendikulyardır bucaq. 90 dərəcədir bucaq var. D'dən C'ye, BC'ye kadar məsafə. DC'dir 3 santim 4 milimetre. D'dən AB'ye kadar məsafə. D'dən indirilən perpendikulyar 10 santim 2 milimetre. A'dan BC'ye kadar məsafə. Yenə 3 santim 4 milimetre. B'den DC'ye kadar mesafe, o bu buna beraberdir. 10 santim 2 milimetre. Bu şekilde bunu həll etdik. Nömrə 5. Düzbucaqlı paralelepiped'in ölçüleri 12 santim, 15 santim, 16-12 santimdir. Onun her tepesinden tillere kadar olan mesafeni müəyyən edin. Bunun ölçüleri 16-12, 12, bir de 15. Məsəl üçün, B nöqtəsindən tillere kadar olan mesafe. Buradan indirmeli perpendikulyar çürecek bu tepe nöqtəsinə. Bu hündürlükle beraber olacak. Olacak 16-12. Santimetr. O cümleden C'den bunu A, B, C, D bunu da adlandıraq Y, F, K, M. B, F de 16-12, C, K'dan da 16-12, C'den bu tillere kadar. D nöqtəsindən bu tillere kadar olan məsaf indirilən hündürlük 16-12 santimetr. A'dan B'ye kadar 15 ise Y'den F'e de 15'dir. M'den K'ya da 15 santimetredir. D'den C'ye de 15'dir. Bir de var. A'dan D'ye 12 santimetre ise Y'den M'e de 12'dir. F'den K'ya kadar da 12'dir. B'den bu tillere kadar da mesafe, yani C noktasının üzerinde düşür. Bu da 12'dir. Bu şekilde mesafeleri tapırıq. 3 ölçü var. Həmin 3 ölçü her biri 4 dəfə təkrarlanmaqla orada qeyd edə bilərik. Nömrə 6. Düz xətt üzərində olmayan nöqtədən bu düz xəttdə aralarındakı bucaq 60 dərəcə olan iki konkurent mail çəkilmişdir. Mailin uzunluğu 8 cm olarsa, maillərin oturacaqları arasındakı məsafəni tapın. A nöqtəsindən qarşı düz xəttdə 60 dərəcə bucaq əmələ gətirən kongruent iki mail çəkilmişdir. AB maili və AC maili. Tapın deyir B və C oturacaqlar arasındakı məsafə. BC-ni soruşur bizdən. BC bərabərdir sual. Əgər burada üç bucaq alınır. Bu 60-sa, bu 60-sa bu bucağı tapa bilərik. Bu bucağı tapmaq üçün 180-dən bucaq A, B, B, A, C adlandıraq. B, A, C bərabərdir. 180 dərəcədən çıxmalıyıq bu iki bucağın cəminə. 60 dərəcə üstə gəl, 60 dərəcə. O da bərabərdir. 180 dərəcə çıxılsın, 120 dərəcə. O da bərabərdir. 60 dərəcə. B, A, C oldu 60 dərəcə. Hər bir bucağı 60 dərəcə olan üç bucaq bərabər tərəf üç bucaqdır. Maillərin də ölçüləri verilib burada. 8 santim. Bu da 8 santimdir. Bu da 8 santimdir. Əgər bərabər tərəf üç bucaqsa, bu 8-sə, bu 8-də BC də bərabərdir 8 olacaq. Deməli tapırıq ki, BC bərabərdir 8 santimetr.